od insanın yaradılış prosesinin ikinci mərhələsidir. Od tərəqqidir, inkişafdır, işıqdır, istilikdir, qoruyucudur. Od günəşin özüdür, enerji selidir, gündüzdür, qaranlığın zülmətin qənimidir. Məhz odu əldə edəndən sonra insanlar oturaq həyata keçmişlər. Xalqımızın evə, ailəyə, yurda, müqəddəs yerlərə ocaq deməsi də təsadüfi deyil. Çünki odda ocaqda bərəkət olar, mehribanlıq olar, birlik olar, vəhdət olar. Dünyada yalnız çağdaş Azərbaycana, əski Midiyaya odlar yurdu deyiblər. Qədim Yunan mifologiyasında Prometeyin od almaq məqsədi ilə vətənini axtarmağa getməsi, Qaf dağına yetişməsi kimi işarətlər yalnız Azərbaycan üzərində dayanmağa əsas verir. Məhz bu ərazidə yerin altından canlı alovlar pərvazlanıb. Yeri gəlmişkən Ərgənəkonda mühasirədə qalan türklər tarixdə ilk dəfə od yandırmaqla mühasirədən çıxıb öz atababa yurtlarının yolunu tapa bilmişdilər. Türklərin həyatında baş verən bu dirçəliş, yəni doğma yurda qayıdılan gün yaz fəslinin əvvəlinə təsadüf edirdi. Məhz bu səbəbə görə türklərin xaqanı hər il həmin tarixi günün xatirəsini yaşatmaq üçün böyük bir tonqal qalatdırıb, iri bir çəkiclə atəş üzərinə qoyulmuş dəmirə zərbələr endirərək yeni ilin gəlişini və bayramın başlandığını elan edirdi. Qədim Oğuzlarda da tonqal həmrəliyə, birliyə çağırış rəmzi idi. Kitab-ı Dədə Qorxudda deyilir ki, hündür yerdə bir tonqal qalananda xəbərdarlıq və səfərbərlik, ikisi qalananda fəlakət və döyüşə çağırış, üçü qalananda isə zəfər və təntənə demək idi. Zərdüştilərdə il ərzində keçirilən cəngavərin odu mərasimi 31 martda keçirilir və səma döyüşçüsü 10 sentyabrda keçirilən səma döyüşçü bayramları məhz odla əlaqəlidir. Elə Novruz qabağı çərşənbələrdən birinin odla bağlı olması da onun yaradılış funksiyasını biruzə verir. Çünki zərdüştilərdə od tanrının nişanəsi müqəddəs yaradılışdır. Od çərşənbəsində tonqallar qalyar, niyyət edib hər bir ailə üzvünün adına bir şam yandırar, evdə xonçalar qoyardılar. Yeri gəlmişkən siniyə, şirniyyat və digər yeyəcəklər düzmək, xonça düzəltmək ənənəsi də ilk dəfə zərdüştilərdə yaranıb. Digər çərşənbələrdən fərqli olaraq, od çərşənbəsində axşamdan qalanan tonqal gür yanmalı idi. Onu sönməyə qoymur, ilk gün şüası düşənə qədər ocağı qoruyurdular. Çör-çöpdən qalanmış ocaqların tez sönməsi yaxşı əlamət hesab olunmadığından, tonqallar daha çox nil və dəmir ağaclarından çatılarmış. Gün çıxanda isə günəşi salamlayıb evə qayıdardılar. Bu çərşənbədə ocaqlar həyətdə deyil, daha çox təpələrdə, dağ döşündə yandırılardı. Sonra hər kəs tonqaldan bir məşəl odlayıb, kəndə qayıdar, həmin alovla ocaq, təndir yandırarmış. Yaxud nişanlı qızların evinə oğlan evindən yanmış tonqaldan bir alov götürüb gətirərmişlər. Həmin müddətdə sübhə qədər kimin odu sönmürdüsə, bu çox böyük sevinclə qarşılanarmış. Belə qəbul olunurdu ki, od sönmürsə deməli əhrimənin şər ruhu qızın sevgisinə zərər yetirə bilməyəcək. Küsülülərin barışması, borçların qaytarılması və ya bağışlanması da məhz od çərşənbəsində baş tuturdu. Bundan başqa işlək, məhsuldar heyvanları, xüsusilə atları 7 dəfə od ətrafında fırladarmışlar ki, onlar il boyu azar-bezardan uzaq olsunlar. Üzərlik yandırmaq da ilk dəfə zərdüştilikdə yaranıb. Yanlış olaraq bəzi tarixçilər qeyd edir ki, güya oda qurbanlar kəsilir, bəzən insanın özünü də qurban kimi tonqala atıb yandırırlar, mərasimlərdə tonqalların üstündən tullanıb azar-bezarı odun üstünə tökürlər. Halbuki zərdüştülükdə nəinki insanların, ümumiyyətlə hansısa canlının qurban kəsilməsinə icazə yox idi. Müqəddəs sayılan odun üstündən tullanmağı, ağırlığım oda tökülsün deməyi isə təsəvvür belə etmirdilər. Çünki insanlar Zərdüş Peyğəmbərdən ilahi nurun isbatını soruşanda o məhz alovu göstərmişdi. Onun təlimində odun üstündən tullanmaq
odu su ilə söndürmək, hətta ocağın qırağında ağlamaq, söyüş söymək, yalan danışmaq, qeybət etmək qəti qadağan idi. Qədimlərdə od çərşənbəsində çatılan tonqallar həm də yerin qoruyucu ruhunu, spənd armaitini köməyə çağırmaq, torpağın əkin-biçin vaxtının yetişməsinə işarə etmək məqsədi daşıyırdı. Günəş və yaradılış rəmzi sayılan qoğal da məhz od çərşənbəsindən etibarən süfrələri bəzəyirdi. Yer gəlmişkən bildirim ki, müəllif olduğum Avesta gerçəyi kitabında çərşənbələr, Novruz ümumiyyətlə bu bayram ənənəsi ilə bağlı olduqca geniş məlumatlar var. Mən ondan bir qısa bir hissəsini sizə təqdim elədim. İnternetdə də qoymuşam, kanalımızda artıq paylaşmışam Avesta gerçəyi ilə bağlı fikirləri. Hardan ala bilərsiniz kitabı, hansı ünvanlardan, telefon nömrələrini belə təqdim eləmişəm. Bununla bağlı dəqiq məlumat almaq istəsəz, yəni kanalımıza baxa bilərsiniz, kanalımızda axtarıb tapa bilərsiniz. Tapa bilməyənlər də adını deyim ki, başlığı belədir video materialın, özümüzün, övladlarımızın və gələcək nəsillərin kitabı. Belə yazsaz, həmin o reklam xarakterli video material qarşınıza çıxa bilər. Diqqətinizə görə sağ olun, ocağınızdan, od süfrənizdən bərəkət, səmanızdan günəş əskiyi olmasın. Od çərşənbəniz mübarək.